لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. اولا مقامات معنوی فاطمه زهرا ölkənin müsəlman qadın və qızları ilə görüşdə çıxışdan 21 sentyabr 2000-ci il İslam Cümhuriyyəti qəzeti İslamın qadınlara aid yanlış ənənələrlə mübarizəsi İslam özündən öncədən qalmış ənənələrlə iki növ rəftar etmişdir. Bəzi yanlış ənənələri ümumiyyətlə qadağan eləyib sıradan çıxartmışdır. Yanlış ənənə olduğuna görə. Məsələn, ərəblər İslamdan öncə öz qızlarını saxlamırdılar. Yaxud qeyri-müsəlman xalqların çoxu qadın cinsini təhqir edirdilər. İslam bu ənənəni ümumiyyətlə məhv etdi. Çünki kökündən yanlış idi. Lakin İslam bəzi ənənələri məhv etməmişdir. Onun formasını saxlayıb, ruhunu və məzmununu dəyişdirmişdir. Məsələn, həc mərasiminin bir çox əməlləri belədir. İmam Rizanın məqbərəsində çıxışından 21 mart 1998-ci il Keyhan qəzeti Qadın və kişinin yaradılışında Allahın hikməti Əgər bəşər cəmiyyətləri qadın və kişinin bəşər təbiətindəki yerini düzgün tanısa və onu icra eləsələr, kamil ilahi quruluş həyata keçəcək. Bu quruluşda hər bir varlıq öz varlığının faydasını lazım olduğu kimi bəxş edəcək. Heç kəsə zülm olunmayacaq. Heç bir istedad tələf olmayacaq. Bəşəriyyət qadın və kişinin düzgün həmkarlığının və birləşməsinin xeyrindən çox faydalar görəcək. İlahi quruluşda qadın və yaxud kişinin özünü digərindən daha vacib, daha zəruri və daha faydalı bilməsinə haqqı çatmır. Bu baxışda hamı bir səviyyədədir. Həyatda qadın və kişinin vahid rolu, bəşər həyatı sistemində varlıq aləmini təkmilləşdirmək məqsədi ilə iş görməyə əsaslanacaq. Bu mühüm məsələ qadın və kişinin yaradılışında ilahi hikmət baxışıdır.